dərmanlarımı ala bilmirəm. Mənim yaşadığım evin dalında deməli istilik var. Öz evim deyil, başqasının evində yaşayıram. Vaxtı ilə Qarabağın müharibəsində müəllimlər 25 manat yığanda mən 1000 manat keçirmişdim orduya. İndi mənim qəpiyim yoxdur. Mən gedirəm, mən İlham Əliyevə telegramma vurdum ki, mənim evimdə istilik qovşağı yoxdur. Mənim qabağımdakilərə çəkildi, hansı ki, olan məsul işləyənlərin yaşadıqları binalardır. Bizim evə çəkən olmadı. Telegramma atıqlar. Başlamışam. Öyülüdür, daha bizim millət. Sanım hanım, bugün bura toplaşmaqda məqsədiniz səbəb olaraq? Bizim bura toplaşmaq səbəbimiz odur ki, biz istəyirik ki, yaşadığımız ölkədə polis zorakılığı olmasın. Polislər vətəndaşlarla, dincə itiraz edən vətəndaşlarla çox kobud davranır. Biz sanki bu davranmırlar. Sanki biz onları düşməniyik. Bizdə ilə fikir yaranır ki, o polislər düşünür ki, bizdən deyil. Bizdən olan insan heç vaxt əli silahsız dinc vətəndaşlara belə davrana bilməz. Biz nə istəyirik ki? Biz dincə itiraz eləmək istəyirik, sosial problemlərimizi dilə gətiririk. Polis nə üçündür? Bizi döymək üçündür. Polis bizim hüququmuzu, haqqımızı qorumalıdır. Görməlidir ki, bizə kimsə müdaxilə eləyir. Əksinə o müdaxilə eləyən insana xəbərdarlıq eləməlidir. Amma əksinə polis bizə güc göstərir, çox pis davranır bizdən, həddindən artıq. 19 olanlar nə idi? Çox biabır şeydi. Çox dəhşətli bir yabışıldı. Həmən günə həbs olunanlar hamısı qanunsuz həbs olunur. Hamısı azad olunmalı. Niyə məsəl edirsən, bunun qarşısına gəlmişsin? Bəli, gəlmişik bura. Niyə məhz bura? Niyə gəlmişik ki, burada səsimizi eşitirək ki, bizim ölkədə polis zorakılığı dəhşətli dərəcədə çoxdur. Biz istəmirik polis zorakılığı. Polisə ki, bu əmrin kim verir? Heç xalqa bu əmrin kim verir? Etiraza gəlirdi də, niyə görə işgəncə olub? Doğuq yavuqlu dərhal azad olunmalıdır. Ümumiyyətlə, bütün siyasi məhbuslar hamısı azad olunmalıdır. Bura yurt toplaşmağımızın əsas məqsədi budur? Bizim əsas məqsədimiz odur ki, biz ölkəmizdə polis zorakılığı istəmirik. Polis insanlara şiddət göstərməlidir. Zəhmət olmasa da niyə yürüşdürür? Yürüşdürür, olmaz. Polis insanlarla mədəni davranır. Polis həmişə insanlarla mədəni davranır. Bu da çox kobud davranır. Çox körpü. Yəni, sizlərin demirik, başqa bir orduyu götürməkdirsə... Polis həmişə ictimai əsaşı bərbə edir ki, həmişə sizin təhlükəsini təhlük edir ki, siz niyə belə agresiv yanaşırsınız? Siz necə 91-92-93-cü illərdə ön cəbhədə nizamı orada olmayan da döyüşən polis idi, şəhət olan polis idi. Polisin haqqında belə olmaz əsas. İndi də mövcuddur o polislər. Sizin belə stabil, demokratik bir cəmiyyətdə yaşamağınız, istənilən vaxtı, günün istənilən saatında rahat çıxıb, istirahat eləməyiniz, gəzməyiniz, bunun hamısı polisə zəhmət edir. Bəs bu günləri məkər polis zorakılığı yoxsa, nəyə görə bu qədər polis? 4-5 nəfərin yoxsa? Xaric olun, sizin burada sayınızdan çox burada media nümayəndələri var, jurnalistlər var. Və keçirdiyiniz sizin bu tədbir də qanuna uyğun deyil. Ona görə xaric olunur, dağılışasın. Necə? Yox, vətəndaşlar bir yerə toplaşacaqlar. Yox, toplaşmaq başqadır. Konstitusiyanın 9-cu maddəsinə əsasən azad toplaşma hüququ. Azad toplaşma hüququ ilə bağlı müraciət edə bilərsən. Onunla bağlı müraciət edə bilərsən. Siz hansı dövlət orqanına müraciət edəmişsiniz ki, sizin verdiyiniz suallara cavab verməyin? Hər bir. Çoxlu müraciət olur. 9-cu müraciət olur. 9-cu müraciət olur. Qolumuzda o dəfə gəlmişəm ki, öndə istilik yoxdur, dərdimi deyəm. Telegramma vurmuşam, davab yoxdur. Bəs mən kimə deməliyəm? Mən 45 ilin müəllimi. Sizin kimi götürürüm? Yox, üzr istəyirəm, bir dəqiqə. İlham Əliyevə. Nəyinə bağlı müraciət edəm? Mənim evimizdə istilik yoxdur, gəncliyəm. Ay oğul, mənim öz evim də öyrə. Mənim öz evim yoxdur. Nəsib rayonu ərazisində? Bəli. Nəsib rayonu ərazisində 202 bindən artıq əhali yaşayır.
bəyanatı yoxdur. Müvafiq dövrə qədər, yəni cari ilin müvafiq dövrünə qədər 692 cinayət hadisəsi baş verir. Onun cəmi 3 cinayət hadisəsi ailə münasibətləri zəminində baş vermiş cinayət hadisəsi olur. 692-dən 3-ü. Onun biri qeyri-rəsmi nikahda yaşayan ər-arvad arasında baş vermiş mübahisə olur, ikisindəki ər-arvad arasında baş vermiş mübahisə olur. Hansı müraciətdə olunur, o müraciətə vaxtında baxılır və qanunvericiliyə əsasən məsuliyyətə cəlb olunur təqsirkar şəxs. Bununla bağlı siz müvafiq dövlət orqanlarına müraciət edə bilərsiniz. Polisə müraciət edə bilərsiniz, prokurorluq orqanına müraciət edə bilərsiniz. Siz indi xəsarət almanızla bağlı hansısa şəraitlər, hansı dövlət orqanına müraciət edirsiniz? Qulaq as. Polisə müraciət edirsiniz. Qurban olum, bir dəqiqə mən dinlə. Mən sizin kimi patronları 45 il həyata hazırlamışam. Hər şey bilirəm. Mən hər şeydən ötürü prokurorun yanına getmədim. Ölüm mən cəhənnəmə. Mən millətim yaşasın. Mən qızlarım döyülməsin, söyünməsin. Nə olar yığılıblar miting eləyirlər. Qulaq axı vurmadı, qırmadı, qulaq as mənə. Başqa ölkələrdə Fransada kimi yandırmadılar. Qulaq qoy sözün, sizin ürəyin boşalsın. Daxili İşlər Nazirliyinə mən şəbələrlə məktub da yazıb veririk. Bax, o günlərin emmizdən 37-ci ilin təkrarıdır. Biz emmizdən polis şeyinə, şəxsindən çıxırıq, aparlıq, mitingdən bizi saxlayırlar. Sənə canım Mənim kimi dinisini alıb belə götürdülər, belə şey olar. Mən getmək istəmirəm. Yaşaya bilmirik, torpağımızda yaşaya bilmirik. Ona icazə bax, ona heç kim toxunmur. O ağzına gələni danışır, ata kimilər, atasız kimilər. Amma bir söz deyəndə bizə günah olur. Gəl qalxın, xaiş edin. 500 lirik qarın çəkin. Burada keçə bilər də adamlar. Xaiş edin. Burada dayanmaq. Göstərin o səbəbi. Niyə ki? Etirazınızı edə bildiniz, xanım? Etirazınızı yox, elədim, dilə gətirə bildim mən şəxsən öz etirazıma. Amma görürsünüz, burada nə adam var ki, nə qədər polis gəlib? Nəyə gəlib bu polislər? Bax, nəyə gəlib? Bəs sizi bura kim göndərib? Nəyə gəlmirsiniz? Bir damcı elə bu axtarırlar, bu dəqiqə bir çağırırlar. Bəs siz bizdən çox yolu bağlamışsınız. Mənə görə gəlmişsən, gəlsən ki, buranı tək elə. Bura mənim sorqağımdır. Mənim buranı niyə tək eləmək? Siz biz yolu daha çox bağlamışsınız. Bizdən çox bağlamışsınız. Bir adama üç dənə polis gəliblər. Zəhmət olun siz. Gəl, xahiş edirəm. Qalxın normal qaydada, qalxın yuxarı. Normal qaydada, normal qaydada.
Amma bilirsiniz nə qərardır. İndi siz özünüz baxsanız, özünüz övləyiniz üçün ki, bu qədər ağırlıq eləyibsən, bəs niyə səbəbsiz vətəndaşın adına 6 şirkət açmışsan? 60-dan çox elə tanıdığımız adam var. Şirkətlərin adına açıblar. Dələri qətləyim dələn başına qədərim, gəlin göstərim. Asker olun jurnalist. Ne yaparsınız? Para için mi? Pres kartımız var mı siz? Pres kartımız var. Polisin özünü muhabbet kapı var. Ya ay ben sana metbuat olmasına bağlı üzerine seyrendirecek bir şey yok da. Sen etbuat. Bir dakika. Sene kurban. Deyim de bizim hakkımızdı da yani konstitüsyadamızda hakkımızdı ki biz itirazımızı bildirek. Biz kanunu pozmuruq. Yolu bağlamırıq. Siz nəyinə bağlı etiraz bildirirsiniz? Nəyinə, hər şeyinə bağlı. Bak, yoldaşım Qarabağ müharibə veterandır. Birinci qrupda əlirdi. Mənim oğlum 10 ildə işsizdir. Hər yerə CV yazır. CV-sinə cavab verilmir. Mən acından ölürəm. Bundan bağlı məşğul idarəsi gedir. Vardır. Ürəyimdə bu dəqiqə damar tıxanması var. Mən buraya zürümlə, sürünə gəlmişəm. Mənim ürəyim damar tıxanması var. Sığortam yoxdur xəstəxanaya gedim. Nə də pulum yoxdur gedim rüşvət verim eləyim. Müvafiq dövlət orqanlarına müraciət edirəm. Orqan işləmir, qardaş işləmir. Başıma dönüm sənə. Müraciət eləmirsən. Vallahi işləmir. İtir hakimiyyətinə. Hara gedirəm mənə deyir ki, əli gedib kimə torpağını alıbsa, vuruşubsa ged ondan al. Mən neyniyim, mən hara gedim ben. Etiraz eləməyim, neyniyim. Siz gəlin, mən sizi qəbul edeyim, kömək göstərəm. Yox, qəbul edeyim, yox da. İndi buraya etiraz çıxandan sonra məni qəbul edirsinizsə, bunu mən neynirəm ki? Bu devlet balıq başından ilənər, qanunsuz başdan bəridir. Hə, yuxarıda, nə oldu indi bugün qəbul oldum mən? Səsimi bu belə dünyaya etirazımı eləyəndən sonra qəbul edirlər. Bu qədər haqsızlıq olar. Allahın dostu cəmat acından qırılır. Tofiq Yaqublaya azadlıq tələb edirik. Polis zorakılığı stop qoymaq istəyirik. Qanunları, rüşvətçiliyi yığışdırın. 3 ildir mən yazıram. Nesimi rayonu rəisdən şikayətim var. Anar Məmmədov, Zaur Əliyev. Neçədən məktub yazmışam, qalmışam məhkəmələrdə. Saxta qərarlarla. Mənə 12-11 min pul borcu İran vətəndaşı mənə atıb, İran vətəndaşı gətirib yanında saxlayırsınız. Etiraza qalxan qadınlarımızı polislərimizdən zülüm verir. Nə namusu var, nə qeyrəti var, nə qadına hörməti var. Hamısını basır maşına zülümlə, şiddətlə, belə ola bilər. Bu polislər Azərbaycan polisi deyil bəyəm. Azərbaycan qanı deyil sizin qanınızdan axan. Qadınlara o cürlə şiddət edirsiniz. Etirazçılara, az yalavaçlara o cürlə şiddət edirsiniz. Bu qanuna haykırı deyil bəyəm. Bəsdirin bu qədər zülümə son qoyun. Bu boyda əziyyətə son qoyun. Milləti bu boyda əzməyə son qoyun. Etiraza çıxanlara bu boyda zülüm eləməyə son qoyun. Millətin hüququdur ki, səsini bütün dünyaya bəyan eləsin. Bizim haqqımız hüququmuzdur. Biz bu sözümüzü deməliyik, biz etirazımızı bilməliyik. Tutulanlara etiraz eləyirik. Bütün əziyyətlərə son qoyun. Tutulanları azad buraxın. Belə olmaz say. Belə olmaz. Qadınları da. Qadınlar xanımların. Bir qrup Azərbaycan xanımları adından çıxmışıq. Məqsədimiz isə dünyaya səsimiz duyurmaqdır. Biz şiddətə, polis şiddətinə son deyirik. Polisə də bizim bu torpağın oğlanlarıdır. Hakimiyyət onları rəsmi xanımla qarşı-qarşıya qoyur. Biz bunun əleyhinə olaraq burada səsimizi duyurmaq istəyirik. Biz sadəcə sivil yolla, konstitusiyanın maddəsi var. 49-cu maddədə söz və azadlıq, demokratiya azadlıq söz haqqımız var. Biz onu kullanıb, biz burada öz etirazımızı bildirmişik. Demək ki, bura toplaşmışıq. Biz burada dinç yolla. Dinç yolla. Biz burada nə silahla gəlmişik, nə sursatla gəlmişik. Bəli, nə silah. Bax, suyum var bir dənə. Burada mənim əlimdə silahım yoxdur. Sursatım yoxdur. Bir suyla gəlmişəm. 20-25 nəfər xanım yığılmışıq. Sadəcə öz etirazımızı bildiririk. Polis şiddətinə dur deyək. Polis şiddətinə son deyək. Siyasi məhbuslarımıza, yəni insanlar tutub orada işgəncələr verilir. Qabırğası qırılır. Şəxsən mitinqdə mən özümü polis şiddətinə məruz qalmışam. Bədən xəsarəti almışam. Hələ donum morluqları bədənimdə var. Biz bunları son deyə öz səsimizi duyurmaq üçün gəlmişik. Biz burada silahla gəlməmişik. Bizi bu qədər polis... Nəyə görə ABŞ səfirliyinin qarşısını seçmişsiniz? Səsimizi dünyaya bayan eləmək üçün. Dünya səsimizi eşitsin deyə. Haqsızlığa son qoyulsun deyə. Polis zorakılığına son qoyulsun deyə. Müraciət etdiniz, müraciət etdiniz səfirliyə. Avropaya səsimizi duyurmaq üçün biz buranı seçdik ki, Avropaya səsimizi duyuruq. Bizə dair bu diplomatlar nə üçün? Bu ölkədəki vəziyyətə bir təqsir versinlər. Artıq bu
dözülməz çıxılmaz haldır. Biz bunun üçün bura toplaşmışıq. 8 oktyabr günü. Geçmirik. Ay, o kimdir? Mən tanıyırıq o məni. Niye koymuşsunuz? Kim dedi orada itirazımızı bitirerek? Niye bu kadınlardan korkursunuz ha? Niye korkursunuz? Bir belə eləməyin, sakitcə gedib dinç olmaq yerdən polislər, 20-sində də belə eləyən polislər, hamısı qadınları itələyə qadınlara zor təhdiklər. Yəni bu ayıbdır, çox ayıbdır. Biz müsəlmanız, siz de müsəlmanız. Mən Azərbaycan qadınıyam. Qadınları çox zor yəni. Biz etiraz edirik, biz buna etiraz edirik. Biz beyanı qazanırıq. Mən sabırlı vermək təbii. Deyilə də oldu sizin əməkdaşınız. Səfirliyi aşağıdadır. Səfirliyi aşağıdadır. Səfirliyin qarşısına niyə buraxmırsınız? Yazıram, cavab verən yoxdur. Cavab neçə il yarımdır bu neft şirkəti mənim başımda. Zəhmət olmasa duşada gəlir. Allah kömək. Mənim adıma pul götürür. Vətəndaşlara nəyə görə icazə vermirsiniz? Səfirliyin qarşısına düşsünlər, bəyanatların versinlər, səfirliyə vermək istəyirlər. Nəyə görə icazə verilmir səfirliyin? Azərbaycan dövlət orqanları var. Dövlət orqanları da hər vətəndaşın müraciətinə baxır. Vaxtında da müraciəti cavablandırır və bütün problemləri həll edir. Onlar istəyirlər səfirliyə təqdim etsinlər bəyanatların. Bunu məlumat verin ki, insanlarda bu kişisi gözünüzdə də bir plan da nə deyə bu? Belə olar deyir bunlar da gəlin gəlin hara aparsan? Sən 5-10 manat qazanıb aparsan anana vermək. Mənim oğlum yoxdur harda qalım yiyim. Özümü də işə götürmürəm. Nə deyir bu? Tapmıram, iyi bilmirəm. Mənim uşağım yoxdur. Mən çörək pulu tapamıram. Özümü də işə götürmürəm. Nə deyir bu? Apar. Geri qanların altında qalmışıq da. Gəlin yuxun sen, gəlin apar. Niyə aparsın? Çox adamı həbs edirlər. Yəni nəyə görə? Mitinq alınmasa, amma mitinq alındı. Bu göründü ki, bu xalqın səsidir. Yəni tək müxalifət deyil bura. Xalq var. Cəmaatı da yığdılar, avtobusa apardılar, çöldü dünyanın Ağcaqan çölünə atdılar. Pullarını da əlindən aldılar. Yəni belə şey olar. Öz millətinə qarşı, xalqına qarşı belə şey kim eləyir? Yəni bunu erməni də bəlkə eləməz. Bunlar eləyirlər. Bunlar erməndən kütlən betərdilər. Betərdilər, bəli, betərdilər. Biz səsimizi qaldırırıq ki, haqsızlığa son qoyursun. Biz həm də onun üstünə haqsızlığa son qoyaq bunlara. Azad demokratik bir cümhuriyyət yaradır. Biraz salam, biz istədiyimiz amca budur. Biz başqa heç nə istəmirik. Mən gedib bəyənməti səhvləyirəm. Burada heç bir şey yoxdur. Siz buna etiraz edirsiniz. Bəyənməti vermək üçün bir nəfər geçmək. Məhkəməyə. Yolu kəsdik deyil. Özlərin üçün malını qoymuşum. Bu kazandı. Arkada bana bak. Her şeyini çekileyim. Her
sən buraya girirəm. Deyilən oğlum, bu xanımı buraxlar, polisi aparır. Gəl, bəli, sən xarici çəkin. Xahiş edirəm. Bunu da çəkin, biz keçərik. Bura, bura, şuna sərəf fayətli mani ol var. Gözləyəm burada xanım, hansı qəbul edir? Xanım, sırf nəyə görə ABŞ səfirliyi? Çünki bizim biz artıq bilirsiniz Amerika səfirliyinin biz bunu bəyanat vermək istəyirik. Amerika səfirliyi bəlkə bizə diplomatlar bu barədə. Bəyanatın tərkibi nədən ibarət? Bəyanatın tərkibi polis şiddətinə son, qadınlara özəlliklə polis şiddət göstərilib, siyasi məhbuslara tutulanlara işgəncələr verilib. Buna qarşı öz fikirlərini onların bəyanatını tələb edirik. Onların öz fikirlərini müraciəti tələb edir ki, buna qarşı öz təpkilərini versinlər. Biz bunu bildirib işıqlandırmaq üçün buradayız. Xanım, təşsiz keçirsiniz. Jurnalistlər durur, təşsiz keçirsiniz. Buyurun. Gəlin siz, söz, jurnalistlər durur. Bir nəfər xanım. Nəyə görə olmaq üçün? Toxunmayın. Çəkməyin də, xahiş elədi axı. Xanımı çəkirik də. Yox, səfiriyi çəksiniz. Xanımı çəkirik. Gəlin, yuxarı səfiriyi çəkirik. Aydın, aydın. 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 Siz kazandınız, aparın balalarınızı yesin. Mənim evimdə amma balalarım vardı. Ehtiyacından az yalavaz yaşayır. Bunu Allah götürər mi? Götürmez. Sosyal hərəkətdə xalqlıq eləmədi. Lazım elə, polisi də, hər bir şey xalqlıq eləmədi. Hamın övladı var. Sosyalı kəsir. Niyə bizim sosyalımızı və bizim də haqqımızı? Bu vətdən bizə də düşməlidir. Bu vət alır hər bir vətəndaşın. Kuveyt, Qətər, Dubai, hamısı yaxşı-yaxşı bizdən başqa. Biz ölürük. Mən heç kəsə istəm döyməni. İstəyirsən öldürmə. Ölmüş kirişim doğmur. Yaşaya bilmirik. Səsimizi dinləsinlər. Keçin də xanım, keçin də bir nümayəndə çıxdı da. Keçin anam. Sizi də bir ana doğub da. Heç olmasa anaya hürmət yolu keçin. Canlara hürmətini. Ayrıca itəliyə itəliyə hərəkət tutsa. Qanlı ayaqlar tutsa. Heç olun arman yerinə. Ayıb deyil. Adam kimi sıx olma. Biz yol bağlamırıq. Mən keçin. Əli silahsız. Əli heç nəyimiz. Mən də girmək istəyir. Özünüzə şifrət qazanırız. Bütün zaman sizi söylüyor. Təqdir edir. Niyə görə? Sağ olsun. Özünüzü normal aparın ki, cəmaat sizə. Keçin, sağ olsun. Cəmaat hörmət eləsin sizə. Gəlin, gəlin, gəlin. Keçin. Ülayı boşaltın, keç. Siyasi məhbus var, azadlıq versinlər. Tofiq Yaqub Müyər. Ona nə qədər hesab verir? O hesabı kim üçün çəkir? Bizə görə çəkir. Arxanım, nümayəndə keçdi deyəcəm. Keçin. O siyasi məhbuslar bizim hesabımız. Arxanım, keçin. Biz siyasətlərə qarışmadık. İnsanları bunlar həbs elədilər. Onlarla ki, miting olmasa, amma miting oldu. İnsanlar çünki bir müxalifətdir deyir. Miting xalqındır. Xalq durur, xalq səsin qalınır. Bu miting xalqın mitingidir. İmumiyyət xalqın adından danışmadım. Siz xalqın adından. Hamı deyəndə 10 nəfər ümumi xalqın adından danışadınız. Zəhmət olmasın. Müxalifətdən çox xalq var. Siz provokasiya eləmiyin. Bir dəqiqə, xahiş edirəm. Provokasiya eləmiyin. Nədə ki, hansısa bir... Dövlətə qarşısan təbliğat aparmıyın. Haqqı deyirəm. Dövlətə haqqı siz xalqın adından danışırsınız. Mən dövlətəm canım qurban. Dövlətəsiz o başqa, hakimiyyət başqa. Xalqın bir numayəndəsi mənəm. Öz adınızdan danışa bilərsiniz. Xalqın bir numayəndəsi mənəm.
Zəhmət olmasa keç. Qız bir şey deyirəm, deyirəm keçib xalqın tərəfindəyəm, bir şey demirəm ki. Biz xalqın tərəfindəyik, narahat olmayın. Görürük, bunlar xalq deyil. Xalq, xalqın bir qrupudur. Xalqın bir qrupudur. Əgər siz xalqın tərəfində olsaydınız, bugün xalqın bir hissəsində qarşı belədik. Biz daima xalqın tərəfindəyik. Biz həmcə xalqın tərəfindəyik. Görün öyrələ, 19-cu göstərdiniz. Halal olsun. Alqışlayıram. Mən də olmuşam. Mən oradan gəlmişəm. Mən mahalle vaxt olmuşam. Artıq nəyə oxşayıram? Artıq gizlənmişdim. Ya da ki, onlardan yaxşı şeylər öyrənirsiniz. Siz çox səhvləşirsiniz. Çox səhvləşirsiniz. Valla, olacaq mı? Soyuq. Belə bir yanlısıq edə bilərik. Yox. Adi bir dənə kələğa başından düşəndə deyir, tez kələğa bağlı. Amma onlar gəlib bizim ölkədə at oynadı. Ərəbdir, İranlıdır, xarici, başqa, digər vətəndaşlar. Bu dərəcədə haqsızlıq olmur. Yazmadığı yerlər qaldı. Daha önce gələmim yazmır. Dün xəstə olmuşum. Həkimdən gəlirəm. Bura baxın. Xəstəyəm, həkimdən gəlirəm. Resept yazıb. Bütün əsəblər bozulub. Yatmıram gecələr. Qocaldım təmiz bu. Bu hakimiyyətin dərdinə mən qocaldım. Nə qədər belə haqsızlığa baxmaq olar, nə qədər dözmək olar. Variantınız var. Keçin. Bizi daha göndərdiniz necələ? İmkanımız da yox. Ancaq ki yox. Bir də sizin sözüyüm. Bir də deyəndə bu söz deyillər. Dedi ki bəs parkda görürsən. Bir də görürsən. Özü sudur xanım. Deyirsiniz ki kimə deyir ki pis yaşa deyək ki köçün çıxın gedin xarcə. Bu Azərbaycan şey torpağını. Yox deyirlər də. Azərbaycan torpağını kimə hə var eləyək gedir. Mən Azərbaycanlısın hara gedir? Hamımız Azərbaycan. Onda bizə niyə gedirsiz? Biz sözümüzü deyək də nə olar? Sizin səfirin qarşısında deyirik bizə gedir. Qoy görsünlər də. Qoy bu bir ab. Yox Azərbaycanlısın sözümüzü niyə gedir? Ay Azərbaycan din dünya görür. Bütün dünya. Polis zorakılığında yox, polis zorakılığında gördülər. Yox, heç bir şey. Gördülər. Yox, burada indi yoxdur. Az orada var idi. Gəlin də xanım. Gəlirik də. Gəlirik. Hadi bildik ya xanım, bizə xahiş edir. Biz dama qayıdıq ki. Bir yolu kəsmisiniz. Yolu kəssəniz alırsınız. Yer verir. Siz qoymuram başınıza. Siz qoymuram. Prezidentin qanunlarına siz saymırsınız, saygı göstərmirsiniz. Heç kim göstərmir. Prezidentin pozan polislər. Prezidenti siz saymırsınız. Prezident yalanlar. Prezident imza istəyir. Bu millət alsın sənə verdi. Kimə deyir sana bu sözləri? Ataşa. Bu ataş nə millət? Atasıza. Atasıza. Anası 50, atası 50-yə deyirəm.
Məni qəbul elədi, o ilə görüşdüm. Telefon nömrəsini də verdi, kartını da verdi, mənim nömrəmi də aldı. Dedi, sən əlaqə saxlayacaq, mən ölkədəki vəziyyətim. Dedi, sizin istəyiniz, tələbiniz nədir? Ölkəmizdəki bu söz tələbi, yəni insan, polislərin qadınlara, siyasi məhbuslara şiddətlərdi. Mən onları dedikdə gətirdim və azad söz demokratiya, demokratik ölkəsə qutulucu madənin pozulucuna bunların yol verdiyinə qarşı öz təpkilərini versinlər. Bunun üçün onlardan yəni xahiş etdim, öz iradını bildirdim. Onlar da nə lazımsa gərəkən dedi, səfirlə görüşüb sizə bildirəcəm. Kartını da verdi. Görüşdə mətbuat azadlığına toxundunuz mu? Bəli, bəli. Dedi, mətbuat azadlığı yoxdur. Söz azadlığımız yoxdur dedim. Mətbuata, insanlarımıza dedi, təzyiq edilər. Konstitusiyanın 49-cu maddəsini hakimə tərəfindən pozulur. Buna siz susmamalısınız deyin, bir diplomat ölü, səfir olaraq ölkədə buna öz təhkimizi verməlisiniz deyin. Onlar bilirlər ki, çöldə bu qədər adam gəlib etirazlar. Sadəcə mənim bir nümayəndə olaraq bilirlər. Amma bilirlər ki, bilirlər, xəbərləri var. Mənə də bunu verdi, mənim nömrəmi dağılır, əlaqə nömrəmi deyil, sənə əlaqə saxlayacaq, çox yaxşı qarşıladır. Dilara xanım, siz aksiyanı baş tutmuş hesab edirsiniz mi? Mən aksiyanı baş tutmuş hesab edirəm, çünki biz səsimizi duyurmaq üçün gəlmişdik. Amerika səfirliyinə tələb bizim, yəni ricamızı bildirdik, bizə dəstək olsunlar, bizə gəlmək olsunlar, ölkədəki bu haqsızlığa susmasınlar deyə bəli. Tələbləriniz yerinə yetirilməyənə qədər davam edəcəksiniz, yoxsa necə? Bəli, bəli, biz mən onlardan cavab gözləyəcəm, mənə dedi, sənə bir cavab verəcəyim, telefon əlaqəsində verib, yəni mənim əlaqə nömrəmi də aldı, dedi, sənə əlaqəsiz yaradacaq. Bu qədər, indi hamısı, bəli, gedə bilərik, hamısı yoldaşlar, sakit deyilmək, sağ olun. Məs salam, yaxında gedə bilərsiniz. Sözünüz nədir? Çox xahiş edirik. Elə bir yətdə olanlarımız xayirdə olmalıdır. Ona azadlıq istəyirik. O bizə görə əzab çəkir orada. Onun nəyinə lazımdır? Bəli, mən sosial almıram. Tək anayam. Yaşayış tərzim açınacaqlı. Mənə görə gedir. Mənə görə döyülü bu adam. Kimi deyirsiniz? Tofiq Yakubunu azadlıq istəyirik onun üçün. Çünki onlara da bəli, bütün siyasi məhbuslara azadlıq verilsin. Hamıya, hamı evində olsun. Nəyə görə? Biz qadınlara, biz vətəndaşda, biz xalqa görə əzab çəkirik. Mən evimdə yatıram. Bilmirəm ki, mənim bu xəbərdə adım. Adı nə bilim, adı nə bilim? Etirazınızı edə bildiniz xanım, səsinizi eşidə bildiniz, eşidirə bildiniz. Bir dəqiqə, bir dəqiqə. Kesin, kesin yerin yanında mən nə deyim, nə hər edeyim deməyin yeri var. Tam gözü qalxsın, ayağı qalxsın. Ayrıca qalxsın. Bu bir yapışırıq, belə şey bütün qanunsuzluğun hamısı da son qoyulmalıdır. Day biz millət çökmüşük. Bəsdir daha yetər. Yetər. Gəlin, gəlin. Xaç
Azərbaycan dövləti əsirlikdədir. Cəmi 50 nəfərdir bu ölkəni barmaqla fırladır. 50 nəfərdir. Bu boyda xalqı necə püsküyə qoyublar. Harada savadlı adam var, küçələrə salınır. Harada savadsız var, parlamentdəyilir. Olmaz da belə. Məhv etdilər ölkəni. Biz Azərbaycanlı dünyada tanınmış xalqdır. Nə olursa Azərbaycan xalqı istəməyəcək. Mən deyirəm, şəxsən. Bəs yaltalığa son qoyursun. Yaltalıqla irəli getmə olmaz. Aşağı qalma oğlum, nə problemdir? Problem çoxdur. Problem çoxdur. Mən sürməlimdən qorxmuram. Yox, heç səni tutan yoxdur. Yox, heç səni tutan yoxdur. Elə məndən bir şey çıxmaz. Mənim istəyirəm ki, onlar da yaxşı bilir. Oğul gözlərimə qoyur. Yaşasın Əli Kərimli. Yaşasın Əli Kərimli. Dubinkəni mənə vurur. Mən nə isə mən kişi deyirəm.
Azərbaycan vurdu da, vurdu. Xəzanəsi bütün qadın nədir, kişi nədir? Hamı yoldu bu qanı vurdu. Hamı yoldu bir qan dəydi. 19-unda evlendirib, heç vaxt olmamışdı. Rusiyanın çöllərində. Nədir bən? Bizim ana bacılarımız bən kimlə nəsildi ki? Bizi öz vətənimizə sordular. Əli! Əli! Əli Kərimli! Yaşasın Əli Kərimli! Yaşasın Əli Kərimli! Yaşasın Əli Kərimli! Hakimiyyətə istefa! Yeri gələndə biz burada Avropa səfirinin önünə toplaşmışdıq. Onlar da gördü ki, biz burada qadınlar sivil yolla, heç bir təxribata uymadan, sakitliklə öz bəyannaməmizi verməyə gəlmişik, öz sözünü deməyə gəlmişik. Mən də inanıram ki, xalqımızın və burada toplaşan qadınlarımızın adından bunu bu icra etmiş oldum, bu bəyannam. Yəni bunu çatdırmış oldum səfirliyə. Mən bunu belə başa düşürəm. Ona görə uğurlu sayıram. Keşkilər çünniyyətdə kim idi? Aksiyalarda olacaq. Aksiyamız inşallah mitinglərimiz başlayacaq bilirsiniz. Amma mənə bir şey təəccüblü qaldı ki, səfir mənə mətbuat katibi dedi, aynı elimizdəki aksiyada siz var idiniz mi? Niyə 19-u mitingində demədi onu soruşdu. Dedim, xeyr, mən orada yox idim. Sadəcə biz 19-u mitingində şiddət məruz qalmışıq. Onlardan biri də mənəm dedim. Yəni ağrıyırdınız, ona görə çıxa bilməmişdiniz də 20-sində. Mən xeyr, 20-sində biz yox idik. 20-sində başqa o məndən soruşdu. Tamam, gənclər idi. Hə, mən ona 19-u mitingində hansı təşkilatın olduğumuzu soruşdu, mən ona dedim. Əlaqə nömrəmi aldı, bu qədər.
Təşkilatçı ümumiyyətlə kim idi bugünkü yığılacağın təşkilatçı? Siz burada təşkilatçı, elə bil qadınlar özünüzdür. Burada hamı təşkilatçı idi. Burada kimsə təşkilatçıdır, bunu təşkil elər deyə bir şey yox idi. Sadəcə biz... Yəni hansı qurum deyildi, fərdi şəxslər idi? Fərdi şəxslərdir buradakilər görürsünüz. Bəli, burada bir neçə dənə partiyanın, bizim partiyanın nümayəndəsi var, amma sıravi vətəndaşlardır. Sıravi. Burada 5-6 dənə partiya mənsubiyyəti var, qalan sıravi vətəndaşlardır, bəli. 19-u mitingindən öncə bildiyimiz kimi AKCP-də yəni saxlanmalar oldu. Həmin insanlar mən orada azadlıqdadı mı? 19-u mitingindən öncə. Qısa müddətli olanlar çıxıb, amma ofislər uzun müddətli, birisi bir aylıq cəza alıblar. Amma pul cəzası alanlar bayırdadır, bəli, pul cəzası alanlarımız var. Amma bir aylıq, hamı şey birisi ki, 60 gün. Xanım, biz xanımlardan kim xəsarət gördü? Ondan da, bütün qadınlar. Ama Ermənistandan gələnlər.